Rusiya prezidenti Vladimir Putin'in Kırım'ın ilhaqını tez bir zamanda rəsmi şəkildə imzalaması dünya iqtisaiyyatının qınağına səbəb oldu. Milli Müdafiə İnstitutundan professor Pyotr Gilcov ilhaqın tez bir zamanda həyata keçməsinin Kırım sakinlərinin çox hissəsinin bu qərarla razılaşması ilə izah edir. But that support one could argue was largely the result of the Belə bir qərara dəstək Rusiya mediasının Kırımda apardığı təbliğat oldu. Orada Ukraynada baş verən inqilabın Kırımın rus dilli əhalisinə hədəf olduğu deyilir. Freedom House-un hesabatında deyilir ki, Rusiya mediasının Ukraynada faşizm adlı anti-Ukrayna kampaniyası Kırımın təcavüzündən əvvəl başlamışdır. Bundan əlavə, keçən ilin fevral ayında Rusiya özünü müdafiə dəstələri olduğunu deyərək bölgəyə qazaqlardan ibarət güclü silahlanmış əskəri qüvvə yerləşdirməyə başladı. İlhaqdan sonra Rusiya yerli liderləri Rusiya Federasiyasından olan şəxslərlə əvəz edildi, deyə hesabatda bildirilir. Dünya iqtisaiyyatının başı Ukraynanın şərqində baş verənlərə qarışdıqdan sonra isə yeni rəsmilər əsasən də Qırım Tatarları olmaqla Yarma dadakı azlıqlara qarşı repressiyalara başladı. Tatars overwhelmingly did not support the annexation because they had a negative relationship with the strong Russian Empire. Tatarlar Qırımın ilhaqını dəstəkləmir, çünki onların güclü Rusiya imperiyasına qarşı mənfi münasibəti olub. Və onlar 300 min nəfərdir ki, bu da Qırım əhalisinin böyük hissəsini təşkil edir. Freedom House deyir ki, tatarlar artıq 1944-cü ildə Qırımdan qovulmalarının il dönümünü qeyd edə bilmir. Onların liderlərinin ictimai fəaliyyətinə və medialarının işinə qadağa qoyulub. Vaşinqtondan Nərbinə Cəlilqızı Amerikanın səsi.